Bu gün Milli Məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evin qarşısında güllələnib. Səs televiziyasının xəbərinə görə hadisə paytaxtın Zabrad qəsəbəsində qeydə alınıb. Belə ki, deputat evin qarşısında silahlı hücuma məruz qalıb. Nəticədə o sağ çiyin və sağ bud nahiyələrindən güllə yarası alıb. Həmin yerə hüquq mühafizə orqanlarının əməliyyat axtarış qrupu cəlb edilib, araşdırma aparılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisəni törədən şəxs və şəxslərin kimliyinin müəyyən edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri başlayıb. Fazil Mustafa'nın həyatı təhlükəsə yoxdur. Xəbəre görə deputatda evində təcili tibbi yardım briqadası tərəfindən yardım edilər, qeyd olunub ki, sağ çiyin və sağ bud nahiyəsindən qüllə yarası alan deputatın vəziyyəti qənaət bəxşdir. Təbibdən bildirilib ki, sözü gedən qurumun tabelindəki Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasına Milli Məclisin deputatı Fazil Mustafaovun xəsarət alması barədə saat 21:55 radələrində çağırış daxil olub, dərhal həkim briqadası cəlb edilib. Sağ çeyninin sağ budun yuxarı 1/3-nün güllə yarası diaqnozu ilə hazırda ona zəruri tibbi xidmətlərin göstərilməsi davam edir. Vəziyyəti stabil olaraq qiymətləndirilir, həyatı təhlükəsiz yoxdur, təbibin məlumatında belə deyilir. Milliyyət vəkili Fazil Mustafa'nın yaşadığı evin qarşısında odlu silahdan açılmış atəş nəticəsində xəsarət alması ilə bağlı cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Hazırda Baş Prokurorun birinci müavini, 3-cü dərəcəli dövlət ədliyyə məshaviri elçi Məmmədov, Bakı şəhər prokuroru Elşən Abbasov və istintaq əməliyyat qrupu hadisə yerindədir. Media nümayəndə ərəbindən rəsmə qurumla dəqiqləşdirmədən hadisə barədə məlumatların yayılmaması xahiş olunur.